Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bugün Türkiyə Respublikasının Baş Ombudsmanı Şərəf Malkoçu qəbul edib. Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin müəssisələri yeni növ zərbətipli daha böyük dağıdıcı gücə malik iti qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalına başlayıblar. Hazırda iti qovan puaları Azərbaycan ordusunun istifadəsindədir. Oktyabrın 22-sində səhər saatlarında Ermənistan ərazisindən Azərbaycan ərazisi əməliyyat taktiki raket kompleksindən balistik raketlərlə atəşə tutulub. Düşmən tərəfindən Siyəzən rayonu istiqamətində 3 raket, Qəbələ rayonu istiqamətində 2 raket və Kürdəmir rayonu istiqamətində 1 raket buraxılıb. Raket hücumu nəticəsində təlafat yoxdur. Oktyabrın 21-i gün ərzində və 22-sinə keçən gecə cəbhənin Ağdərə, Ağdam, Füzuli, Cəbrayıl və Zəngilan-Qubadlı istiqamətlərində döyüşlər davam edib. Düşmən ağır itkilər verərək mövqelərini tərk edərək qaçıb.